Hamınızı salamlayıram və bugün sizinlə badımcan dolması hazırlayıram. Yağlı yox, bilirsiniz ki, badımcan dolması əgər yağın içində üzürsə ən ləzzətli dolmadır. Lakin onu yağsız da eləmək olar. Baxın, mal əti götürmüşəm, onu xırda-xırda doğradım və ət maşınından keçirdirəm. Ət maşınından keçirdib, üzərinə soğan da əlavə edəcəm. Yəni ikisi birlikdə ət maşınından keçir. Daha sonra tavaya boşaldıram və qoyuram qalsın. Pörtlənsin. Yəni ki, üzərinə duzunu, sarı kökünü, istiotunu, qara istiotu rəndədən keçirdəcəm ki, daha ətirli olsun. Yaxşıca qarışdırıram. İndi istiotunu da əlavə edeyim. Və qarışdırandan sonra qapağını örtəcəm. Qoyacam qalsın, pişsin. Ət suyunu buraxacaq, sonra öz yağına düşəcək. Hər nə qədər yağı varsa, o kifayət eləyəcək bizə. Yəni, mən ətə yağ əlavə etmirəm və yağsız ət alıram, özü də mal əti. İstəyirsiniz ki, ətri olsun, onda bir parça üstündən quyruq qoyun, o ətrini verəcək. Badımcanı belə cızıq-cızıq soyuram. Soymasaz da olar, bilirsiniz ki, çox vaxtı badımcanın qabığını soymuruq. Lakin bu dəfə mən badımcanı pörtlətməyəcəm. Baxın, ortasından belə çərtirəm və həm içərisinə, həm üzərinə bolca duz səpəcəyəm. Duzu səpəndən sonra qoyuram qalsın, badımcan acısını buraxsın. Acısını buraxmaq nədir? Bilirsiniz, bizim yerli badımcanlarımız adətən acı olur və onun acılığını xörəkdə istəmirik. Ona görə duz vururuq ki, acısı çıxsın. Yox, əgər siz yerli badımcan yox, o gəlmə badımcanlardan alırsınızsa, elə üstündən də səpsəniz kifayət eləyir. O öz suyunu buraxacaq, amma o su qapqara olmayacaq. Bir azacıq açıq rəngdə olacaq və yumuşalacaq. Burada məqsəd badımcanın yumuşalmasıdır. İstiotların, yəni biberlərin də içini təmizləyirik, istəyirsiniz alətlə, istəyirsiniz bıçaqla, heç fərq etmir. Təmizləyib içliyini çıxardaq və alarkən əlbəttə ki, kiçik badımcan, orta boy badımcan və kiçik biber alırıq. Baxın, görün, duz badımcandan nə qədər qapqara su çıxarıb. Yəni o acısıdır, ora su tökülməyib. Badımcanları yaxşıca yuyub, tavaya qoyub qızardırıq. O üz, bu üz. Qıpqırmızı yox əlbəttə ki. Pomidorlarımızı yuduq. İndi pomidorun da için təmizləyirik. Mən onu çevirib arxa tərəfindən kəsirəm. Çünki onun baş tərəfi daha möhkəmdir və bişərkən partlamır o hissə, bütöv qalır. İndi isə yenə də içərisini çıxardıram və bu içliyi daha sonra istəsəz üstünə qoyarsınız və ya istədiyi ət qovurulur, onun içinə doğrayıb qoya bilərsiniz. Yəni tullamırsınız. Ya da ki, biberin, badımcanın içinə də biraz xırda-xırda qoymaq olar. Baxın, hara istəsəz yerləşdirə bilərsiniz. Artıq badımcanlar qızardı və həm badımcan, həm qiymə yaxşıca soyuyub, əlimizi yandırmır. Onu yerləşdiririk badımcanın, istiotun, pomidorun içinə. Yəni qiyməni hər birinin içərisinə yerləşdiririk. Əgər ətinizi yetərincə duzlamısınızsa, badımcanı, pomidor, istiotu əlavə duzlamaq lazım deyil. Yox, əgər ət duzlu deyil, adətən nə qədər lazımdırsa, ətə o qədər duz döymüşsə, əlavə duzu yoxdursa, onda pomidorun, badımcanın, istiotun içinə parmağınızı duza batırıb bir azacıq duz çəkin. Onda daha ləzzətli olacaq. Deməli, hər badımcanın içinə badımcanlar məndə çox iri deyil, 2 çay qaşığı dolusu yerləşdirirəm. Pomidorun içinə 3-4 çay qaşığı gedəcək, istiotu isə 5-6 çay qaşığı gedəcək. Yəni ki, baxın, dolu-dolu eləsəniz, onlar nə dağlar, nə parçalanar, həm də görüntüsü yaxşı olar. Gördüyünüz kimi, burada aşağıda pomidorun xırdalarını, yəni içindən çıxanları ox ilə göstərirəm ki, bura içərisinə əlavə eləyə bilərsiniz. Lakin pişərkən çox sulu olacaq, onu da nəzərinizə alın. Tavaya da yerləşdirmək olar. Yəni o qabda qoyduğumu mən sobada bişirmək istəyirəm.
Tavaya yerləşdirdiyimi isə ocağın üstündə bişirəcəyəm və pomidoru, istiyotu ayrıca yığıram. Niyə görə? Ona görə ki, badımcan artıq hazırdır. Badımcanı qızartmışıq, içliyi artıq onun deməli bişmiş haldadır. Onu bura əlavə eləməyin hələlik mənası yoxdur. Onu bir başqa qabda qoya bilərik. Ona görə də pomidoru o qaba əlavə eləyin ki, badımcan tamlansın. Pomidorla istiyot isə öz suyunu buraxacaq, bişəcək və əlbəttə ki, bura artıq pomidor içliyini əlavə etmək lazım deyil. Gördüyünüz kimi ayrı-ayrılıqda hamısı pişdi, gəldi yığıldı bir boş qaba. Siz də bişirin, hazırlayın, nuşcanlıqla yeyin. Deyirsiniz ki, badımcan hələ bahadır, o qədər də baha deyil. Seçmək olur. Müxtəlif qiymətlər var, cibinizə görə badımcanı seçirsiniz və hazırlayırsınız. Qanınızı qaraltmayın ki, yenə 2 gün evdə oturacağıq. Zərər yoxdur, neyniyək? Bizimki belə gətirib də. Bugün artıq badımcan, pomidor istiyotunuzu alın və dolmanızı hazırlayın. Gigiyenaya riayət edin, tez-tez əllərinizi yuyun və mütləq maska taxın. Biz bunlara riayət eləyək ki, virusda yaxamızdan əliniz çəksin. Neyniyək? Başqa əlacımız varmı? Sözün qurtardığı yer deyil. Allah hamımıza səbir versin. Sağ olun, sağlıqla qalın. Görüşənə qədər xudahafiz.